May ayının birindən sentyabra dək Xəzərdə balıq ovuna qadağa qoyulub. Ancaq təəssüflər olsun ki, bu qadağalara baxmayaraq hələ də dənizdə balıq ovu ilə məşğul olanlar var və bu cür halların qarşısını almaq üçün su nəqliyyatında polis idarəsi Xaçmaz bölməsinin əməkdaşları Xəzərin Nabran istiqamətində reydlər keçirir. Su nəqliyyatında polis idarəsi Xaçmaz bölməsinin əməkdaşları Xəzərin Nabran sahilində çoxsaylı ov alətləri aşkarlayaraq adiyyat üzrə təhvil veriblər. Balıq ovunun qadağan edildiyi mövsümdə qaydalara əməl etməyən balıqçılara qarşı mübarizə tədbirləri daha da sərtləşdirilib. Reyd keçirmə zamanı qanunsuz ov aləti olan jilkator, yakırlar, bioklar təmizlənib Xəzər dənizindən götürülmüşdür. Bu cür reydləri biz nəinki Xaçmaz rayonunda, Şabran rayonunda da keçirəcəyin. Fürsətdən istifadə edərək balıqçılara demək istəyirəm ki, may ayının birindən sentyabr ayının birinə kimin qanunsuz balıq ovu ilə məşğul olmaq qəti qadağandır. Sentyabr ayının birindən hər bir balıqçı balıq ovu ilə məşğul olanlar öz kvotalarını alıb balıqla tuta bilərlər. Qeyd edək ki, qanunsuz bırakan yerli çalıları zamanı sintetik torlardan da istifadə olunur ki, bu da qəti yol verilməzdir. Su nəqliyyatında polis idarəsi Xaçmaz bölməsinin əməkdaşları da qeyd olunan istiqamətdəki fəaliyyətini genişləndirib. Qanunsuz bağı ovi ilə məşğul olanlar Azərbaycan Respublikasının 256-cı maddəsi ilə cinayət işi açılır. Hər birinə 1000-1100 manat cərimə edilir və göndərilir adiyyat olan orqanlara, məhkəmələrə göndərilir. Əlövsət Sadıq Sahib Məmmədov bugün informasiya proqramı üçün.